İran dövləti dini adı daşsa da çox ə, maraqlı bir xəttin üstündə qurulub. Dədim İrançılıq, farsçılıq üstündə. Amma bunlar özlərini, öz milli maraqlarını qorumaq üçün yerə gələndə o bir pis qəbih məsəli var. Deyir Meymun suva batanda öz balasını ayağının altına alar. Dövlət. İran dövləti. İran dövləti üçün İslamla Xristianlığın fərqi yoxdur. Hmm. Yahudiyyətdən fərqi yoxdur. Öz marağı nədirsə onun peşindədir. Hmm. Bu çox sadə. İran yeganə dövlətlərdəndir ki, özünü din kontekstində tərifləyir. Hə, hə, Tarixik olunaydı. E biz İslam isə ondan başqa hə, o qədər İslamdan danışan istəyir. Islam hə, Bu tamam. məntiq deyir ki, biz ona demirik ki, sən İslam dövlətsən. O deyir mən İslamam. Hə, öz özünü öz özünü buzur deyirsə bax bunun qulağının dibində Xristiyan Ermənistan, müsəlman və Şiə Azərbaycanın torpağını işqal edir. İran ona kömək eləyir. Bu müsəlman ola bilərmi? Yoxdur. İslam qaydaları ilə getsək, bu müsəlman ola bilməz. Çünki İslamın qaydasında deyir ki, bir müsəlmanın o biri müsəlmana yardım eləməsi onun dini vəzifəsidir. Yəni insani vəzifədən söhbət gedir. Allahdan gələn qayda, qanun. Müslümana da kömək eləyəcəksən. Amma bunlar eləmirlər. Deməli bunlar burada dini bəlkə eləyə bilərlər ona qarşı olan düşmənə ki, Xristian. Getdi. Burada bu dini vəzifə getdi. İkinci. Bunlar deyirlər ki, yəni İslamın İslam Ərəb Ə, yarımadasından çıxmış bir dindir. Bıram. Peyğəmbər Ərəbdir. Məzəhkədən. İmamlar Ərəbdir bunların daha çox sevdiyi Ferdosi bütün ərəblərə yaman deyir. Bəli. Evet. Burda da bu yerində burda dindən xəbər qədə orada, orada bir məqam da var. Yəni ki indiki Saudiya Ərəbistanı həmin yəni, Məhəmməd peyğəmbərin vətəni, yaşadığı yer, ayaq basıb gəzdiyi yer. Saudiya Ərəbistanı İranın ən böyük İran onlarla ən böyük düşməndir.